Cədvəldəki uyğunluğu müəyyən edin. A. Yerin nüvəsi əsasən dəmir və nikeldən təşkil olunmuşdur. Bu doğru fikirdir, lakin qarşısına yanlış yazılmışdır. B. Təbiətdə ən çox yayılmış maqmatik süxurlar daş kömür və əhəng daşıdır. Bu fikir səhv fikirdir, çünki daş kömür və əhəng daşı maqmatik süxur deyil, çökmə süxurdur. Lakin qarşısına doğru yazılmışdır. C. Mantianın qalınlığı yer qabığının qalınlığından daha çoxdur. Bu fikir doğru fikirdir, lakin qarşısına yanlış yazılmışdır. D. Litosfer tavalarının hərəkəti nəticəsində Pangeya, Lavrasiya və Gondvana materiklərinə parçalanmışdır. Bu fikir doğru fikirdir, lakin qarşısına yanlış yazılmışdır. E. Hindistan və Ərəbistan yarımadaları geoloji keçmişdə qədim Gondvanaya aid olublar. Bu fikir doğru fikirdir, həm də qarşısına doğru yazılmışdır. Cavab E bəndi. Cədvəldə verilən planetlərdən hansılarının yerlərini dəyişsək, onların günəşdən uzaqlığına görə düzgün sırasını müəyyən etmək. Burada sıralama Merkuri, Venera, Jupiter, Mars yer şəklində verilmişdir. Uyğunluq harada pozulub? Yer ilə Jupiter arasında. Çünki biz bilirik ki, günəşdən uzaqlığına görə sıralama Merkuri, Venera, yer, Mars, Jupiter şəklində olmalıdır. Deməli, 3 ilə 5 arasında bir uyğunsuzluq var. Cavab 3-5 B bəndi. Şimal qütb dairəsi ilə kəsişən materiklər. Sadə test tapşırığıdır. Biz bilirik ki, şimal qütb dairəsi ilə iki materik kəsişir. Bunlar Avrasiya və Şimali Amerika materikləridir. Cavab D bəndi. Geoloji keçmişdə qədim Gondvana qurusunun tərkibində olmuş materiklərdən deyil. Test tapşırığının doğru cavabı A bəndi Şimali Amerikadır. Belə ki, Cənubi Amerika, Afrika, Antarktida və Avstraliyadan fərqli olaraq Şimali Amerika materiki Gondvananın tərkibində deyil, Lavrasiyanın tərkibində olmuşdur. Cavab A bəndi. Xocavənd şəhərinin ən hündür nöqtəsinin mütləq hündürlüyü 391 metrdir. Bu nöqtənin göstərildiyi və kəsmə yüksəkliyi 20 metr olan horizontal sxemdə daxili horizontalın mütləq hündürlüyü nə qədər olar? Deməli, Xocavənd şəhərinin ən hündür nöqtəsinin hündürlüyü 391 metrdir. Daxili horizontal bu nöqtəyə ən yaxın olan horizontaldır. Bu elə bir ədəd olmalıdır ki, 391-dən kiçik olsun və kəsmə yüksəkliyi 20 metrə tam bölünən birinci ədəd olsun. Bu da məlumdur ki, 380 metr olacaq. Cavab C bəndidir. Qneysi mərmərdən fərqləndirən xüsusiyyət. Sadə test tapşırığıdır. A. Metamorfik süxurdur. Bu, qneysi mərmərdən fərqləndirmir, çünki mərmər də qneys kimi metamorfik süxurdur. B. Çəkmə mənşəli süxurdan çevrilmişdir. Bu fikir səhv fikirdir. Qneys çökmə mənşəli süxurdan çevrilməyib. C. Çökmə mənşəlidir. Xeyr, qneys metamorfik süxurdur. D. Maqmatik mənşəli süxurdan çevrilmişdir. Cavab məhz D bəndindədir. Çünki qneys mərmərdən fərqli olaraq metamorfik maqmatik mənşəli granitdən çevrilmiş, mərmər isə çökmə mənşəli əhəng daşından çevrilmişdir. Cavab D bəndi. E distraktoruna da nəzər yetirək, qeyri-filis faydalı qazıntıdır. Bu fərqləndirən xüsusiyyətdir. Çünki mərmər də qeyri-filis faydalı qazıntıdır. Cavab D bəndi. Aşağıda cənub yarımkürəsində yerləşən paralel çevrələrinin bir dərəcəlik qövslərinin uzunluqları verilmişdir. Hansı paralel çevrəsinin şimal qütbündən daha uzaq yerləşdiyini müəyyən edin. Biz bilirik ki, paralel çevrələri ekvatora daha nə qədər yaxın olarsa, onun bir dərəcəlik qövsünün uzunluğu da daha böyük olacaq. Aşağıda verilənlərdən Y paraleli 109,6-dır bir dərəcəlik qövsünün uzunluğu, deməli ekvatora daha yaxındır. A paralelin bir dərəcəlik qövsünün uzunluğu isə 19,4 km-dir, deməli ekvatora daha uzaqdır.
Paraleller cənub yarımkürəsində yerləşdiyindən A paraleli ekvatordan daha uzaqda yerləşir, E paraleli isə ekvatora daha yaxın yerləşir. Bizdən isə tələb olunur ki, şimal qütbündən daha uzaqda yerləşən paralel. Buradan da aydın olur ki, şimal qütbündən daha uzaqda yerləşən paralel A paralelidir ki, bu cənub qütbünə daha yaxın olan paraleldir. Cavab A bəndi. Xəritə sxemə əsasən, zəlzələlərin baş vermə ehtimalı daha böyük olan əraziləri müəyyən edin. Biz bilirik ki, zəlzələlər daha çox litosfer təvalarının konvergent və divergent sərhədlərində baş verir. Aşağıda verilənlərdən 4-cü və 5-ci ərazi konvergent sərhədlərə uyğundur və bu ərazilərdə güclü zəlzələlər baş verir. Cavab 4-5 D bəndi. Həqiqi sayəsi 14,4 milyon kvadrat kilometr olan Antarktida materikinin miqyası bir bölünsün 40 milyon olan xəritədə sayəsi nə qədər olar? Əvvəlcə gəlin, ədədi miqyası izahlı miqyas şəklində göstərək. Burada 1 santimetrə uyğun gələcək 400 kilometr. X santimetr kvadratına isə verilib ki, 14,4 milyon kvadrat kilometrdir. Bizdən sahənin tapılması tələb olunduğundan mütləq 400-ü kvadrata yüksəltməliyik. 400-ün də kvadrata edəcək 160 min. Onda x bərabər olacaq 14,4 milyon bölünsün 160 min. O da bərabərdir 90 kvadrat santimetr. Cavab E bəndi. Şərti işarənin aid olduğu faydalı qazıntıya uyğun gələn fikirləri müəyyən edin. Əvvəlcə şərti işarəni müəyyənləşdirsək, bu şərti işarənin neftə aid olduğunu bilmiş olarak. İndi isə neftə aid olan uyğun fikirləri müəyyənləşdirək. 1. Boksit, alunit və nefelin kimi mineralların tərkibində rast gəlinir. Bu fikir səhv fikirdir. Boksit, alunit, nefelin, alüminiumun xam maddələridir. 2. Üzvü mənşəli olub bitki və heyvan qalıqlarından yaranmışdır. Bu fikir doğru fikirdir. Nef üzvü mənşəlidir və onun yaranmasında bitki və heyvan qalıqları iştirak edir. 3. Magmatik mənşəli olub yerin dərin qatlarında yaranan ağır bərk intruziv süxurlarda əmələ gəlir. Bu fikir də əsas fikirdir. 4. Yanar faydalı qazıntıdır. Bu fikir doğru fikirdir. Neft yanacaq mənşəli faydalı qazıntıdır. 5. Metamorfik süxur olub qranitdən çevrilmişdir. Bu səhv fikirdir. Cavab 2-4 E bəndi. Hansı coğrafi enlikdə fəsillər daha aydın müşahidə olunur? Sadə test tapşırığıdır. Biz bilirik ki, fəsillərin ən aydın müşahidə olunduğu coğrafi enliklər mülayim enliklər, yəni mülayim işıqlanma qurşağıdır. Odur ki, cavab D bəndidir. Digər coğrafi enliklər, məsələn, ekvatora yaxın 4 dərəcə cənub enliyi, 3 dərəcə şimal enliyi, eləcə də qütb ərazilərində olan 86 cənub enliyi və 77 cənub enliyində fəsillər aydın müşahidə oluna bilməz. Yer kürəsi orbit müstəvisinə neçə dərəcə meyillidir? Sadə, faktoloji biliyə əsaslanan test tapşırığıdır. Burada cavab B bəndi 66,5 dərəcədir. Aşağıdakılardan hansı daha uzundur? Test sadə test tapşırığıdır və burada cavab meridian çevrəsidir. Meridian çevrəsinin uzunluğu 40,009 kilometrdir və o uzunluğuna görə şimal tropik, cənub tropik, şimal qütb dairəsi və cənub qütb dairəsindən daha uzundur. Cavab C bəndi. Euler-Venn diaqramının köməyi ilə uyğun saat qurşaqlarını müəyyən edin. Birinci saat qurşağına və sıfırıncı saat qurşağına aid oxşar və fərqli xüsusiyyətləri müəyyənləşdirməliyik. Qonşu saat qurşağı ilə sərhəddi 7,5 dərəcə şərq uzunluğundan keçir. Həm birinci saat qurşağının, həm də sıfırıncı saat qurşağının bir sərhəddi 7,5 dərəcə şərq uzunluğundan keçir. Elə bu uzunluq bu iki saat qurşağının ortaq sərhəddidir. Deməli, A ortaq xüsusiyyətdir.
B London şəhəri yerləşir. Bu 0-cı saat qurşağına aiddir. London şəhəri 0-cı saat qurşağının orta meridianında yerləşir. C orta meridianı 15 dərəcə şərq uzunluğudur. Bu isə 1-ci saat qurşağının aid olan xüsusiyyətdir. Deməli 1-ə C, 2-yə B, 3-ə A cavab D bəndi olacaq. A və B nöqtələri arasındakı hündürlük fərqi 120 metr olarsa, kəsmə yüksəkliyini hesablayın. Sadə test tapşırığıdır. Əgər biz 120 metri bölsək, horizontallar arası saya 1, 2, 3, 4, kəsmə yüksəkliyinin 30 metr olduğunu müəyyənləşdirmiş olarıq. Cavab E bəndi. A və B məntəqələri arasındakı ən qısa məsafəni tapın. Orta çətinlikli test tapşırığıdır. Görürük ki, A və B məntəqələrindən biri qərb, biri isə şərq yarımkürəsində yerləşir və onlar arasında 80 dərəcə fərq var. Biz 80 dərəcəni vurmalıyıq bu enlikdəki 1 dərəcəlik qövsün uzunluğu olan 55,8 kilometrə. Bu da edəcək 4464 kilometr. Deməli, A və B məntəqələr arasında ən qısa məsafə 4464 kilometrdir. Cavab C bəndi. 3 yarım kürədə yerləşməsinə baxmayaraq, 2 okeanla əhatə olunan yeganə materik. Bu materik Cənubi Amerika materikidir. Belə ki, Cənubi Amerika materiki 3 yarım kürədə şimal, cənub və qərb yarım kürələrində yerləşir və 2 okeanla sakit və Atlantik okeanları ilə əhatə olunur. Avstraliya materiki 2 yarım kürədə yerləşir, Avrasiya materiki 3 yarım kürədə yerləşsə də bütün okeanlarla əhatə olunur, Şimali Amerika materiki 2 yarım kürədə yerləşir, Antarktida materiki isə 3 yarım kürədə yerləşib və 3 okeanla əhatə olunur. Cavab A bəndi. 1 santimetrdə 12 kilometr miqyasını ədədi miqyasa çevirin. Sadə test tapşırığıdır. Ədədi miqyasa çevirmək üçün 12-nin yanına 5 sıfır əlavə etməliyik. Aydındır ki, cavab C bəndidir. 1 bölünsün 1.200.000 miqyası. Aşağıda verilmiş şərti işarələr hansı növ şərti işarələr hesab olunur? Şərti işarələrə diqqət yetirsək, bataqlığın və seyrək meşənin göstərildiyini görərik. Biz bilirik ki, plan və xəritələrdə bataqlıq və seyrək meşənin hər biri konturlu şərti işarələrlə göstərilir. Odur ki, cavab B bəndi olacaq. İzoseistlər adlanır. A. Seismik xəritələrdə eyni zəlzələ gücünün hiss edildiyi nöqtələri birləşdirən xətlər. Cavab elə A bəndidir. Seismik xəritələrdə eyni zəlzələ gücünün hiss edildiyi nöqtələri birləşdirən xətlərə izoseistlər deyilir. Nisbi hündürlük hansı sadə alətlə müəyyən edilir? Sadə test tapşırığıdır. Burada cavab E bəndi nivelirdir. Əgər iki məntəqə arasındakı yerli vaxt fərqi 80 dəqiqə olarsa, bu məntəqələr hansı coğrafi uzunluqlarda yerləşə bilməz? Əvvəlcə gəlin 80 dəqiqəni dərəcəyə çevirək. Biz 80 dəqiqəni 4-ə bölsək, çünki yer kürəsi 4 dəqiqəyə 1 dərəcə dönür, taparıq 20 dərəcə. Deməli, coğrafi uzunluqlar arasında 20 dərəcə fərq olmalıdır. A bəndində 10 dərəcə qərb uzunluğu ilə 10 dərəcə şərq uzunluğu arasında 20 dərəcə fərq var. Deməli, bu cavab deyil. B bəndində 165 şərq uzunluğu ilə 175 dərəcə qərb uzunluğu arasında yenə 20 dərəcə var. Bu da cavab deyil. C bəndində 62 dərəcə şərq uzunluğu ilə 82 dərəcə şərq uzunluğu arasında 20 dərəcə fərq var. E bəndində 7 dərəcə qərb uzunluğu ilə 13 dərəcə şərq uzunluğu arasında 20 dərəcə fərq var. Amma D bəndindəki 42 dərəcə şərq uzunluğu ilə 38 dərəcə qərb uzunluğu arasında 80 dərəcə fərq var. Deməli, bu coğrafi uzunluqlarda məntəqələr yerləşə bilməz. Cavab D bəndidir. Sxemdəki vəziyyətə əsasən, Bakı şəhərinə günorta vaxtı günəş şüalarının düşmə bucağını hesablayın. Sxemə diqqətlə nəzər yetirsək, şimal qütb dairəsindən şimalda qalan ərazilərdəki
qütb gecəsini görmüş olarıq. Deməli, tarix 22 dekabr tarixini, qış gün dönümünü göstərir. Bu zaman Bakı şəhərinə günorta vaxtı günəş şüalarının düşmə bucağını hesablamaq üçün H bərabərdir 90 dərəcə çıxılsın. Bakının coğrafi enliyi 40 dərəcə, üstəgəl 23,5 dərəcə, yəni cənub tropikini qeyd edəcək. Buradan da aydındır ki, cavab 26,5 dərəcə edəcək. 5-ci saat qurşağının orta meridianı ilə bu qurşağın qərb sərhəddi arasındakı yerli vaxt fərqinin neçə dəqiqə olduğunu hesablayın. 5-ci saat qurşağının orta meridianı 75 dərəcə şərq uzunluğudur. Yəni, biz 5-i 15-ə vursaq, bunun 75 dərəcə şərq uzunluğu olduğunu tapmış olarıq. Deməli, 75 dərəcə şərq uzunluğu 5-ci saat qurşağının orta meridianıdır. Onun qərb sərhəddi isə bundan 7,5 dərəcə şərqdə. Yəni, olacaq 67,5 dərəcə. Elə arasında da 7,5 dərəcə fərq var. Biz bunu yerli vaxt fərqinə çevirmək istəsək, 7,5 dərəcəni vurmalıyıq 4 dəqiqəyə. Bu da edəcək 30 dəqiqə. Nəinki 5-ci saat qurşağında istənilən saat qurşağının orta meridianı ilə onun qərb sərhəddi və yaxud şərq sərhəddi arasındakı yerli vaxt fərqi 30 dəqiqə edir. Səyyah coğrafi koordinatları 40 dərəcə şimal enliyi və 60 dərəcə qərb uzunluğu olan A məntəqəsindən paralel xətti üzrə qərb istiqamətində 30 dərəcə yol gedərək B məntəqəsinə çatmışdır. Onun neçə kilometr yol getdiyini hesablayın. Gəlin məsələni sxem üzərində göstərək. Coğrafi koordinatlar 40 dərəcə şimal enliyi və 60 dərəcə qərb uzunluğudur. 60 dərəcə qərb uzunluğu səyyah A məntəqəsindədir. O, paralel xətti üzrə qərb istiqamətində 30 dərəcə yol gedib. Biz bilirik ki, 40 dərəcəlik şimal enliyində 1 dərəcəlik qövsün uzunluğu 85,4 kilometrdir. Onda 30 dərəcəni vursaq 85,4 kilometr və bu məsafənin 2562 kilometr olduğunu tapmış olarıq. Cavab 2562 kilometr. Cədvələ əsasən uyğun sıraları müəyyən edin. Biz cədvəlin sol tərəfindən fəaliyyətdə olan vulkanları, sağ tərəfindən isə sönmüş vulkanları seçməliyik. 1. Vezuvi. Vezuvi fəaliyyətdə olan vulkandır, odur ki, biri seçirik. 2. Kilimanjaro. Kilimanjaro da fəaliyyətdə olan vulkandır, ikini də seçirik. Elbrus Qafqaz dağlarında sönmüş vulkandır, 3 seçilməz. 4. Mauna Loa. Mauna Loa fəaliyyətdə olan vulkandır, sönmüş vulkan hesab olunmur. 5. Fudziyama. Fudziyama da fəaliyyətdə olan vulkandır, odur ki, 5-i də seçmirik. 6. Chimborazo. Chimborazo Ant dağlarında sönmüş vulkandır. Belə də bizim cavabımız 1, 2, 6 olacaq. Uyğunluğu müəyyən edin. 1. Afrika litosfer tavası, 2. Sakit okean litosfer tavası. A. Yalnız okean tipli yer qabığına malikdir. Bu xüsusiyyət sakit okean tavasına aiddir. B. Ərəbistan tavası ilə həmsərhəddir. Bu isə Afrika litosfer tavasına aiddir. Divergent sərhəddində müqəddəs Elena adası yerləşir. Bu da Afrika tavasına aiddir. Afrikanın Cənubi Amerika ilə divergent sərhəddində müqəddəs Elena adası yerləşir. D. Konvergent sərhəddində Aleut adaları və Aleut Novu yerləşir. Bu, Sakit Okean tavasına aiddir. Belə ki, Sakit Okeanın Şimali Amerika ilə konvergent sərhəddində Aleut adaları və eyni adlı Aleut Novu yerləşir. Nəhayət sonuncu E, həm materik, həm də okean tipli yer qabığına malikdir. Bu, Afrika litosfer tavasına aid olan xüsusiyyətdir. Cavab 1-ə B, C, Y, 2-ə A, D. Müşahidəçi coğrafi koordinatları 30 dərəcə şimal enliyi və 105 dərəcə qərb uzunluğu olan məntəqədə yerləşən meyilli ərazidə dayanmışdır. O, öz hesablaması ilə müəyyən etdi ki, bu əraziyə günorta vaxtı günəş şüaları 50 dərəcə bucaq altında düşür. Həmin gün yaz gecə gündüz bərabərliyi gününə təsadüf etmişdi.
Müşahidəçinin dayandığı ərazi üfüqün hansı tərəfinə meyilli idi və bu meyillik neçə dərəcə idi? Əvvəlcə gəlin, tapaq, ərazi üfüqü səth olarsa, yaz gecə gündüz bərabərliyi günündə 30 dərəcə şimal enliyinə günəş şüaları hansı bucaq altında düşər? Bunun üçün sadə hesablama aparaq. 90 dərəcədən çıxaq 30 dərəcəni edər 60 dərəcə. Deməli, əgər ərazi üfüqü səddə olsaydı, bura yaz gecə gündüz bərabərliyi günü, gün orta vaxtı günəş şüaları 60 dərəcə bucaq altında düşərdi. Amma bu əraziyə günəş şüaları 50 dərəcə bucaq altında düşür. Deməli, mövcud bucaqdan 10 dərəcə azdır. Deməli, ərazinin meyilliyi 10 dərəcədir. Və bu hansı tərəfə meyilli ola bilər? Əgər şimal yarım kürəsindəki məntəqət isə günəş üfüqün cənub tərəfində olacaq və əgər bucaq 60 dərəcədən daha kiçik 50 dərəcə bucaq altında düşürsə, deməli ərazini şimala tərəf meyillidir. Odur ki, cavab olacaq şimal istiqamətə meyillik və 10 dərəcə meyillik. Müşahidəçi həmin coğrafi koordinatla lakin meyilli deyil, hamar səthli ərazidə dayansaydı, bu əraziyə günəş şüalarının il ərzində maksimum düşmə bucağının nə qədər ola biləcəyini hesablayın. Ərazi 30 dərəcəlik şimal enliyidir. 30 dərəcəlik şimal enliyinə günəş şüaları maksimum düşər o zaman ki, günəş şimal tropikində zenitdə olar. Bunu hesablamaq üçün H bərabər olacaq 90 dərəcə çıxılsın, 30 dərəcə şimal enliyi çıxılsın, 23,5 dərəcə. O da bərabərdir 83,5 dərəcə. Deməli, müşahidəçi həmin coğrafi koordinatlarda, lakin hamar səthli ərazidə dayansaydı, bu əraziyə günəş şüalarının maksimum düşmə bucağı il ərzində 83,5 dərəcə olardı. Müşahidəçinin dayandığı ərazi ilə London şəhəri arasındakı yerli vaxt fərqini və bu ərazinin hansı saat qurşağında yerləşdiyini hesablayın. Müşahidəçi dayanıb 105 dərəcə qərb uzunluğunda. London şəhəri isə yerləşir 0 dərəcəlik uzunluqda. Bu məntəqələr arasında 105 dərəcə fərq var. Biz 105 dərəcəni zamana çevirmək üçün 105 dərəcəni böləcəyik 15 dərəcəyə, o da edəcək 7 saat. Deməli, onlar arasında 7 saat yerli vaxt fərqi var. Məntəqənin hansı saat qurşağında yerləşdiyini müəyyən etmək üçün məntəqə Londondan qərbdədir, bu səbəbdən də 24-cü saat qurşağından 7-ni çıxırıq, o da edir 17. Cavab 17-ci saat qurşağı.